Demək mən Xanbabayeva Sevi Ulduz metrosunda xadimə işləyirəm. Gecə növbəsində 400 manat maaş alıram. Mənə çox maraqlıdır ki, mənim Azərbaycan xalqım demək xadimənin evladı, yəni kasıbın balası oxumamalıdı mı? Əlinə bir sənət almamalıdı mı? Kasıblar irəli getməməlidir mi? Demək mən Qərbi Kaspi Universitetinin birinci il kurs tələbəsidir Zeynalzadə Nigar. 2900 manat illik puludur. Mən dəfələrlə müraciət eləsəm də, ilk öncə ağalar müəllimin yanında oldum, 1500 manat ödəndi və xahiş elədim ki, 1400 manat pul qalıbdı. O 1400 manatdan nə atasız uşağa, yəni mən tək qadına, xadimə işləyirəm, nə güzəşt eləyə bilərsiniz? Mənə qayıtdı ki, mən də banka girə-girə, mən universitet institut tutarmışam, dekanlıqda işləyirəm. Dedim, yenə də çox sağ olun. Mən bu pulu 1400 manatı ödəyə bilmədim. Demək 1400-ü ödəməyən bilmədikdən sonra mənim uşağım ikinci imtihandan çıxarıldı ki, bu pul ödənməyibdi. Mən yanvar ayının 10-una qədər maaşımı da aldım, düzqoş elədim, o 1000 manatı ödədim. Qaldı burada 400 manatı. Demək Ayda xanım rektora müraciət elədim, yönləndirdi Tural müəllim dekanın yanına. Tural müəllim də Qərbi Kaspi Universitetində dekanın yanında oldum. Müraciət elədim, xahiş elədim ki, mən tək anayam. Heç olmasa əgər bu pulu 400 manatı keçmirsizsə, mənə güzəşt eləyin ki, bu pulu mən aybayımı ödüyüm. Mənə belə bir güzəşt eləyin. Çünki mən çatıra bilmirəm. Mənim gəlir mənbəyim yoxdur. Mümkün olmadı ki, bizdə Qərbi Kaspi Universitetində hələ belə bir güzəşt olmayıb, versiyanın bütün pulu ödəməlisiniz. Dördüncü, mən bəzi yerlərə, aidiyyəti olan qurumlara, bəzi mediyamı xəbər yayandan sonra məni çağırdılar. Tural müəllim ki, bəs prorektorun yanında gəlin, Zemfira xanımın qəbulunda oldum. Demək, Zemfira xanım, o məni otuzdurdu kabinetdə. Demək, mənə ki, məni diqqətdən qullaq asın və dinləyin, valideyn. Demək, Zemfira xanım, siz də bir valideynsiniz, siz də bir anasınız. Mənə çox maraqlıdır. Qayıt ki, mənə ki, mən sizə belə bir giriş eləyim. Mənə belə bir giriş elədi. Ay Azərbaycan xalqım, aidiyyəti olan qurumlar, siz baxın girişə. 4000 manatlıq elementarına şuba alıb geyinə bilərsinizmi? Görürsünüzmü? Büdcədə pul yoxdur. Brend mağazaya girdiniz, brend tükanlara girdiniz. Hansısa bir brend paltarı geyinə bilərsinizmi? Görürsünüz, büdcədə pul yoxdur. Ona görə də burada Kasp Universitetində illik nə puldursa dəstəyimi pulu verərdiniz. Büdcəvizə baxardınız. Dedim, anlamadım. Bir deyil, xanım, başa düşmədim. Sizlər imkanlıdır, varlıların uşağı oxumalıdır. Kasıbın evladı oxumamalıdır. Mən əlimin zəhmətinlə, bax, mənim şubam budur. Mən bu şubanı geyinirəm, mən bu brend paltarları geyinirəm, başa düşürsünüz, mən əlimin zəhməti ilə, süpürgəçiliyimlə, mən bala böyüdürəm, bala oxuduram, kasıbın balası oxumamalıdır, kasıbın balası önə getməməlidir mi? Dövlət Universitetini məmurlarımız var, aidiyyəti olan qurumlarımız var, böyük təbəqələrdə oturanlarımız var, deputatımız var, nazirimiz var. Hansı qaydət deyə bilməz ki, yetimçiliklə mi, tək ana olaraq, xadimə mi? Laq belə afisatmı, mən heç kimə bəraət qaldırandırmıram. Çünki halal zəhmətinlə bala böyüdüm, çörək qazanıb, balasını böyüdür. Mən kasıb valideynin səsinə səs verilmədi, eşidilmədi. Yaxşı, mənim bu, bax, bütün aidiyyəti olan qurumlara deyirəm. Mənim kasıbın şubası, brend paltarı, bax, budur. Mənim əlimin zəhmətidir. Mən belə bala böyüdürəm, belə, yəni alnımın təri ilə, əlimin zəhmətinlə mən evlat böyüdürəm. Tək ana. Tək bala, məsəl üçün, iki evladımla mən tək ana gedirəm də, mənim atasız evlat böyüdürəm, mən balamı qabağa eləyirəm ki, yəni mənim balam əlinə bir sənət alsın, qız uşağıdır. Mənə çox maraq, niyə kasıbları əzirsiniz? Niyə bəzi olan aidiyyəti qurumlar bu işlərə baxılmır? Müvafiq olan qurumlar bu işlərə baxılmır? Media əhli, nəinki burada başqa bir media əhli, bəs sizin əlinizin qələmi silahdır, silahdaşdır. Aidiyyəti olan qurumlara bütün hər bir mediada milyonlarla insanlar baxır. Niyə bəzi o qurumlara, əlində qələm olan qurumlara mən müraciət edəndə mənə qayıdıb deyirsiniz ki, Sevil xanım, siz kasıbsınız, maddi mənfəət güdürsünüz. Başqa-başqa mənfəətlər güdülür. Ar olsun elə bir qələm əhlinə. Bildiniz, ar olsun. Mən şəxsən Azərbaycanın vətəndaşı kimi mən sizlərə yaraşdırmıram ki, siz bu Azərbaycanın torpağında liderimizin bir yumruğu birisə, bu öndə imkan vermirsiniz ki, kasıb ailəsi, kasıb valideyn önə geçsin, kasıbın balası. 400 manat mənə ərzə yazıldı. Fevralın 16-sına kimi mənə vaxt qoyuldu. Yaxşı, mən bu 400 manat maaşımı aldım, verdim. 145 manat mən banka pul ödəyirəm. Mənim qazım var, mənim suyum var, mənim işığım var, mənim balalarımın qarını var,
çörəyimi qazanıram da burdan. Mən bu şirkətdən balamalarımı, yəni burayla pul aparıram. Balalarıma çörək aparıram. Bu 400 manatı mən fevralın 16-sına kimi ödədim. Mən nə yeyim? Mən ay dövlət orqanları, yəni qaz, işıq, su, cənab prezident, aidiyyəti olan qurumlar, korrupsiya, yəni baş prokuratura, daxili işlər nazirliyi, aidiyyəti olan təhsil nazirliyi 400 manatı mən burdan verim. Mən balalarımı nə ilə dolandırım, hə? Mən balama nə ilə verim? Mən qazımı, suyumu, işığımı, tək qadın mən necə eləyim? Niyə bu şeylərə aidiyyəti qurumlar xahiş edirəm anlayış gətirsinlər. Yəni belə vicdansızlıq olar mı? Bir əlinizi ürəyinizə qoyun və bu vicdansızlığa son qoyun. Bəsdirin, bu qədər yetər. Xahiş edirəm, səsimə səs verin. Mən dolana bilmirəm. Mən uşağımın balamın pulunu verə bilmirəm. Mən necə eləyim? Necə yəni Qərbi Kasp Universitetində ar olsun, ayıb olsun elə. Bu qədər də insafsızlıq, bu qədər də vicdansızlıq olmaz. Eşidirsiniz, mənə o söz deyilir. Mən yenə deyirəm. Mənim brend paltarım, mən kasıbım bax budur. Mənim 4000'lik şubam, mənim əynimin bax bu krasovkamdır. Su buraxan krasovkam. Mənim əynimin paltarıdır. Mən əlimin zəhməti ilə bala saxlayıb bala böyüdürəm. Başa düşdünüz? Bala saxlayıram. Gecə səhərə qədər əlim ayağım suyun içində mən bütün buraları yığıram. Niyə balama çörək aparıram? Balalarımı dolandırıram. Başa düşürsünüz? Mən 30 qəpik verib marşrutdan getmirəm. Mən 30 qəpik verib marşrutdan gəlmirəm. Nəyə görə deyirəm ki, o 30 qəpikləri yığıb çörək alaram. Mən belə ana, mən tək qadın, bax belə deyirəm, xahiş edirəm. Mən tək anaya, aidiyyəti olan qurumlara, hörmətli Ali Baş Komandan, cənab prezident, xahiş edirəm, bu haqda bir tədbir görülsün. Aidiyyəti qurumlar bu haqda tədbir görülsün. Sizə konkret olaraq prorektor o sözü nəyə görə deyir? Yəni deyir ki, yəni imkanımız yox idi, oxutmayıdız, 2500 manatı qaytarıram. Dedim mən bu pulu giriş eləməmişəm, nə də mən bu pulu ödəməmişəm ki, mən anımın təri ilə bala böyüdürəm, siz mənə pul qaytarırsınız. Nə səbəbə görə? Bu söz bilinsin, heç valideynə, yəni vətəndaşa, Azərbaycan vətəndaşıyıq. Hamı ailəsinin çətinliyi də olur, durumu da olur. Nə haqdan sən prorektor bu sözü mənə qayıdıb deyirsən, mənə giriş eləyirsən? Nə haqdan, hansı haqdan sən bu sözü deyirsən mənə? Mən valideynə, yoxdur pulum, mənə imkan verin. Mənə bir kasıb ailədə bir giriş eləyib imkan verir ki, Sevil xanım, ailə 100-100 ödəyin. Belə eləyərəm, ailə 150 ödəyin. Belə eləyərəm, may ayına qədər ki, balamız oxusun. O da bizim Azərbaycanlı balamızdır. Niyə bizə Azərbaycanda imkan vermirlər önə getməyə? Niyə bir-birimizin ayağını tapdalamalıyıq, hə? Demək, kimin pulu var, kimin barı var, önə getməlidir. Demək, hər kəs onu pulunla ağzından susturmalıdır. Bu qədər də haqsızlıq olmaz. Fəlsəfədə. Mənim bəli, Qərbi Kasp Universitetində fəlsəfədə. İndi şükür Allaha, bütün balalar kimi, o da elə çalışır. Yəni, bıraxılmayıb, dünənləri 4-cü imtihanda bıraxıldı. 4-cü imtihana bıraxıldı. Bildiniz, bıraxılmırdı imtihana. Mənim borcum var idi, deyin. 1400 manat borcum var idi, 1000 manatı yanvar ayında ödədim. Tam versiyayla pulu ödəməmişdim, deyin. Mənim uşağımı bıraxmırdılar imtihana. Bax, dünənləri imtihana bıraxdılar. Ki, fevral ayında ərzə yazdırdılar ki, bildin, odur ki, fevralın 16-sına kimi pul 400 manat oturulmalıdır. Ay Azərbaycan xalqım, mən 400 manat maaş alıram, onu otuzdurdum. 145 manat mən banka pul verirəm, ay aidiyyəti qurumlar. Yaxşı, bunu verdim, mən nə yeməliyəm, mənim balam nə dolanmalıdır, mən nə içməliyəm, nətər olmalıdır. Bax, mənim aqibətim, mən olmayayım, siz olun. Kimin hazırda nazir olub, kim kasıbçılığınla, ayağının əhqafsızcılığı ola-ola, əziyyət çəkə-çəkə, anası mı, özü mü, bir qarnı aç, bir qarnı tox, hazırda hop gəlib korrupsiyada oturmuşsunuz. Deputat olmuşsunuz, nazirlikdə oturmuşsunuz, Milli Məclisdə oturmuşsunuz, Prezident Administrasiyasında oturmuşsunuz. Kim qayıdıb deyə bilməz ki, hansısa qurumda mən əziyyət çəkməyərək hazırda nazir gəlib oturmuşam. Bax, mənə səsimə, mən tək qadının səsinə səs verir. Siz təhsil kreditindən yararlanmaq üçün harasa müraciət edirsiniz? Birinci ili dedilər olmayacaq. Bu versiya yoxdur, ancaq ikinci ilin. O olsaydı faizi aşağı olardı. Başa düşdünüz? Elə dedim, mən faizi aşağı olardı. Dedim, elə kartımı da mən kodunu da verərdim. Elə ərzə də yazardım ki, təhsil haqqında elə mən maaşımdan götürülsün. Faizi də az olur, dedilər, birinci kursda alınmır. Nə olar indi, mənə bir güzəşt yoxdur mu? Mənə bir aidiyyəti olan qurumlar köməkliyə eləyə bilməyəcəyimi ki, mən bu çətin situasiyadan çıxım, bu çətinlik məqamdan çıxım. Siz inanırsınız ki, bu 1500-ü banka girib ödədim. Bu 1000 manatındakı mən elə ancaq aldığım maaşdan bir qarnı aç, bir qarnı tox.
Başa düşdünüz? Qırpa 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 200-300 yığmışdım. Bu aldığım 400 manatdan da üstə qoydum. Sağ olsun əl tutanları da. İndi bir nəfər var idi. O da borca pul verdi ki, Sevil bacı, hava olar verərsən. O da dedim da yaya qədər təhsil haqqında verərəm. Mən elə fikirləşdim ki, yəqin bir 400 manata mən güzəşd olar. O 400 manatı burada verdiyimə aybay o insandan aldığım borcu mən o pulu verərəm ona. Mümkün olmadı. İndi mənə deyim, mən nə etməliyəm tək qadın? Mən tənhanan nə etməliyəm? Nə qarmalıyam? Kasıbın yeri yoxdurmu? Kasıbın balası önə getmirmi? Prezident administrasiyasında azmı olub? Kasıbın balası evi eşiyi yaman gündə olan, öndə oturub hansısa bir adiyyatı olan qurumlarda oturur. Bir sözlə, yəni kimsə bu canlı yayına baxandan sonra, bu videoya baxandan sonra təmənnasız yardım etmək istədi. Heç, yəni, bəli. Ona, həmin adamlara sizin nömrənizi verə bilərim? Verə bilərəm, verə bilərəm. Mən demişəm, Azərbaycanımın o qədər mərd oğulu, qeyrətli balaları, qeyrətli kişi qızı, kişi oğlu, kişi çörəyi, mənim kimi anası əziyyət çəkənin o qədər balaları var ki, hamısının alnından öpürəm. Başa düşdünüz, alnından öpürəm. Bəli. Kömək eləmək istəyənlər ola, bir əlaqə nömrəmizi deyir, bir sözümüzü deyir. 070-434-01-03 bu nömrə mənim nömrəmdir. Ulduz metrosunda xadimə işləyirəm, adım da Sevildi. Mənə hər dəfə xanım deyəndə deyirəm, xaş edirəm, xanım evində oturar. Bildiyiniz, xanım evində oturar. Mən əziyyətimin pulu ilə, mən bala böyüdürəm, bala saxlayıram. Balanı ayağa qaldırıram ki, əlinə sənət verim. Mənim balam da önə getsin. Kim nə bilir nə olacaqdır.